nervous system. Rusiyalı jurnalist Sol Sepyok ağır artilleriya sistemini tərif edən video çəkdiyi zaman Ukraynalı döyüşçülərin hədəfinə gəlib. Telegram kanallarında yayılan kadrlarda işğalçı ölkənin jurnalisti Sol Sepyok'un güclü səsinin və dağıdıcılıq gücünün olduğunu dediyi an Ukrayna ordusu həmin mövqeyi artilleriya ateşinə tutub. Ərazidə olan və qorxuya düşən rus əskərləri maşınlara minərək ərazidən uzaqlaşmağa çalışır və zirzəmidə gizlənməli olacaqlarını deyirlər. Həmin görüntüləri sizə təqdim edirik. Собираемся. Да, только что украинская артиллерия отработала в наш район. Ну, этого следовало ожидать, потому что ТОС – это артиллерийская система ближнего боя, можно так сказать. Бьет жестко, но недалеко. Поэтому быстренько грузимся и уходим. И уходим. Быстро, быстро, быстро! Покидает позиции и сам огнемет. Еще один прилет совсем рядом.